Bakı'da ve Afşon Yarımadası'nda mayın 30'unda hava şartı esasen yağmursuz geçeceği gözlənilir. Ekoloji ve Təbii Sərvətlər Nazirliği Milli Hidrometeoroloji Xidmətindən verilen məlumata görə gecə bəzi yerlərdə zayıf duman olacaq. Canıb küləyi akşam mülayim şimal-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 16-21, gündüz 27-32, Bakıda gecə 18-20, gündüz 29-31 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan aşağı 755 mm civə sütununu təşkil edəcək. Nisbi rütubət gecə 65-75, gündüz 40-45% olacaq. Azərbaycan rayonlarında hava şəraiti əsasən yağmursuz keçəcəyi, lakin gündüz bəzi dağlıq ərazilərində şimşək çaxacağı, yağış yağacağı ehtimalı var. Səhər saatlarında duman olacaq, qərb küləyi əsəcək. Havanın temperaturu gecə 17-22, gündüz 31-36, dağlarda gecə 11-16, gündüz 20-24 dərəcə isti olacaq. Tipi meteoroloji proqnozları gəlincə, Abşeron yarımadasında meteoroloji amillərdə mülayim tərəddüdüm gözlənilir ki, bu da metro həssas insanlar üçün əlverişlidir.